Fevralın 17-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər saatlarında zəif duman, çiskin olacaq. Cənub-şərq küləyi əsəcək. Havanın hərarəti gecə 2-4 dərəcə isti, gündüz 7-9 dərəcə isti olacaq. Bakıda gecə 2-4 dərəcə isti, gündüz 7-9 dərəcə isti olacaq. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, lakin gecə və səhər bəzi yerlərdə yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın hərarəti gecə 0-5 dərəcə isti, gündüz 7-12 dərəcə isti, dağlarda gecə 7-12 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Videonun sonuna gəldik. Bu cür videoların davamı üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.